Bugün milli irsimiz olan bayatlar haqqında danışacağıq. Bayatı Azərbaycan şifahi xalq ədəbiyyatının lirik şeir janrıdır. Bayatının özünün özünə məxsus forması, misrası, heycası vardır. Bayatı 7 heycadan, 4 misradan ibarət olur. Bayatlar mövzuca rəngarəng olurlar. Vətənpərvərlik haqqında, igidlik mərdlik haqqında, məhəbbət dastanları haqqında bayatılar olur. Bayatılar xalqın kədəri, ictimai quruluşa, zülmə qarşı Bayatılarda xalqın kədəri, ictimai quruluşa, zülmə qarşı etirazı, yadelli işğalçılara nifrət, azadlığa və xoşbəxtlik arzularına ifadə edilmiş, məhəbbət ayrılığa, dostluğa aid təsirli bayatılar söylənmişdir. İgid odur atlana, atın minə atlana, mərd odur ki döyüşdə hər yaraya qatlana. Yağı gəldi yanıma, susamışdır qanıma, döndüm qürbət illərdən, qüvvət gəldi canıma. Əzizim güldən gözəl, oxur bülbüldən gözəl, yar mənə bir gül verib, özü o güldən.